Herkese salam, TV Show Magazin kanalımıza hoş geldiniz. Bizimle Sən verilişinin iştirakçısı Sənubər xanım oğlu Əkbərin spirtli içki içməsi barədə deyilənlərə münasibət bildirib. Həmin görüntüləri sizlərə təqdim edirəm. Hey, ara başımda. Valla 15 gün yanında qaldım, elə söhbət olmuyor. Seçilməli yaşlı. İki dənə toya gəldik. Sizin də toya gəldik biz. Əkbər, mən. İçənlər qalıb qıraqda. Şeyin də toyuna gəldik. Aslangilin də toyuna gəldik. Əşi, mən otururam. Hansı it oğlu it, it qızı it. O süfrədə oturub, dedi ki, Əkbər araq içir. Əkbər, o bizim oturduğumuz stolda araq yox idi. Harda? Kimin toyunda? Sənin də toyunda Zahar oturmuşdu bizim. Yo, mənim toyumda o içib gəlmişdi. Hardasa. Əkbər. İçəlim. Yo, yo, estağfurullah. Yo, Əkbər, yo, yo. Əkbər mənə evin içindən gəlib. Yo, həmən ərəfədən oruç tuturdu. Oruç tutduqda toy eləmişdi. Yo, oruç tuturdu. Əkbər məni ilə geyinib, o gedib parıxmaqla. Mən gəlmişəm parıxmaqla. Harada içmişdi? Burada yazıblar ki... Deyirdi, qələtə eləyirdi öz başı ilə. Ürəyi təmiz qızdır, ancaq bəxti yoxdur. Aman olsun, nə? Ay xala, mikrofonunu qoy yerə. Araq da yox idi. Anladım ki, qardaşım nə içmişdi? Təkə. Arxam birini studiyadan gəldik, sənə toyunda studiyadan gəldik, geyimini, bəzəyini, düzəyini. Qursunda da gəldim, gördüm, studiya mən işlərlə nə getmişdim, onu ilə getdim. Belə baxdı. Yazıq arzu üçün dediklərdi, amma heç kim eləməmiş, adam Allah Gələ, gələ, qayıtdı, döndü bu yana. Və heç bir Xeyr, 15 gün yanında qalıb çıxmasaq. Hamıya içimizdirdi, hamı geyindirdi, axırda hörmətin oldu işlə. Həmişə yaxşının dəyər gedən yüz düşdü. Otururlar. Dünya Aygün soyuna şeydi, dıpuldən. Aygün heç yazır ki içir. Hələm Aliyə. Səssiz atın uşaqlar onu, səssiz. Arzu bax versən, Aliyə mən idim toyda içər. Toyda içər. Senin toyunda da sən içmişsən, Aslanın toyunda vurursan. Sən. Ayrım onu söndür də. Ürəyi yaxşı ver burada. Aliyə içir. Aslan toyunda da içir, senin toyunda vurursan. Uşaqlar, mən yazılarını hörmət eləyəm. Ya bloka səssizə, bir də elə eləmi yorumlara bağlayayım. Çınarə var idi, Çınarə. Çınarə ilə rumka. Çınarə içirdi. Çınarə də içirdi ona. Çınarə də içirdi. Çınarə orada qalıbdı. Piyam düşən elə mən oynayırdım. Gələk aparata qaldı, bu oynayırdı, görək polislərdə olur. Yox, Aygün pivə içmişdi. İçməyinə, deyirlər burada. Yox, araq içməyim, mən görməmişim. Nə pivə, nə araq. İçməyə, içməyə. Adamlar Əkbər içir, Əkbər içir toya gələr, sən də içir toya gələr. Nə içməmişəm oğlum, səni Əkbər. Allah hamd olsun yenə deyirəm, kim yalan deyir ha? Əkbərin babalı onu boynuna. Əkbər oradan gedib parıxmaqıram, dəlləkə saç başına şey demək. Mən burada hazırlıq görmüşüm. Evdən də bir yerdə çıxmışıq. Şeydə, iki dənə qızlar yox idi, bacılar. Şoför gəldi ATB-nin maşını. Qapıdan bizi götürdü, gəldi studiyaya. Geyini bəzənmiş. Qorxacaq yerim kimdir? Bir bacım, bir studiyadan gəldik sən. Yox, bu cəmanın nətər, yaxşı elib oturub. Oturub da. Bəzə qardaşına görə tamat salmır ki, atasına tamat salmır ki. Nə olub ki, qısa geyinib, qısa geyinən bir dənə arzudur. Niyə mən də geyinəcək? Adam var ya, valla evin içində öz bacısına tamas alır, gəl burada kişilikdən danışır. O söhbətlər məni tutmaz, məni tutmaz. Eləyənləri tutar, başa düşdün? Qısa da giyinə bilərəm, açıq da giyinə bilərəm. Halbuki kimsə pozğun deyir, elə iki qat özüdür, başa düşdün? Mən də öyle. Nə olsun? O söz məni tutmaz. Yox, hər... Araq deyirlər, məni... Mən deyirəm, yaxı, akkumulyator qoyurlar. Akkumulyator hər dəfə işləyir, akkumulyator qoyub orada, lazım olanda xot deyirlər. İndi nə olub açıb satır?